Həzrət Əlini dəfn eləyib, qayıdırlar İmam Həsən, İmam Hüseyin əleyhissalam. Görürlər ki, bir xarabə bir yerdə, xarabalıqda bir qoca kişinin ağlamaq səsi gəlir. Sızıldıya deyir, Həbibi, Həbibi, hanı mənim istədiyim, istəyilim, sevdiyim adam. Görürlər, bu qoca kişi ağlayır, yaxınlaşırlar, görürlər, cüzam xəstəsidir, dəri xəstəsidir. Dəri xəstəsi olduğuna görə şəhərdən çıxardıblar bunu, gedib bir xarabənin içində yaşayır. Deyirlər, sən niyə görə belə narahatsan, niyə görə? Deyir, yaxınlarım da məni tərk eləyib. Amma bir ağa var idi, hər gün mənə baş çəkirdi, hər gün. Elə bir gün yox idi ki, gəlməsin. O qədər işinin içində də, həmişə baş çəkirdi mənə. Bu gecə gəlməyib, 2 gecədir gəlmir, Nigarana. Deyir, onun elə isti nəfəsi var idi, nəvazişi var idi, darıxmışam onun üçün. İmam Həsən əleyhissalam deyir ki, filan əlamətləri, filan deyir, hə, o mənim atam Əmir əl-Möminindir. Deyir, doğrudan müsəlmanların xəlifəsi idi mənə baş çəkən, deyir, bəli. Deyir, bəs niyə gəlməyib? Deyir, o dünyasını dəyişib, indi onun dəfnindən gəlir. Deyir, ağlaya-ağlaya deyir ki, onlar məni aparasın onun məzarına. Aparırlar, deyir, gözü də görmür. Deyir, əlimi yapışdırın qəbrə, qəbrə yapışdırırlar, elə Həbibi, Həbibi deyir. Həbibi ərəb dilində, yəni bir adam çox istəyəndə deyirsən, istəyilim, əzizim. Bunu deyir və elə qəbrin üstündə canını tapşırır. Həmin o halda, o vəziyyətdə.